أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته دير لدينا إجلال هر bir insanın İki naiməti vardır ki insanlar o naimət barəsində həqiqətən də zərərdadırlar. O iki naiməti insanların əksəriyyəti düzgün dəyərləndirmir, həm də əksəriyyəti. Onlardan biri sağlamlıqdır, biri də boş vaxt Bu eslinde Allah'ın Resulunun sözüdür. Ve bir de bunun baresinde alemlerin Rabbi Allah Kur'an-ı Kerim'de de ayet indirmiştir. Ki insanlar bunu düz başa düşmürler. Biz insanlar nedense sözün esli manasında ilmiyle bir şeyi öğrensek bile praktikaya gelende onu icra etmiyoruz. bundan yan keçirik. Baxmayaraq ki, əksəriyyətimiz onu bilirik. Hətta indi dinləyəndə də sənə çox da yad gəlməyəcək. Bəli. Hər birimiz o vəziyyətdəyik. Əslində hər birimiz ha, yəni e, belə götürək ki, sənin nəsihət edən ki var. İndi sənə başa salmaq istəyir ki, yəni bunların qadrını bil, hələ onun özü də o vəziyyətdədir. Sadəcə olaraq kimisi daha çox zərərdədir, kimisi az zərərdədir. Dəyərli insanlar. Allah Subhanahu taala Qurani-Kərimdə Asr surəsində buyurur ki: Auzubillahi minash-şeytanir-racim. Vel-asr. İnnal insana lafi xusr. Andolsun zamana Allah deyir ha andolsun zamana həqiqətən də insanlar zərər içindədirlər insanlar ziyan edirlər bəli bəli biz ziyan edirik nəyi ziyan edirik ki zaman keçir zaman keçir biz isə hələ bunun dəyərini bilmirik ki itirdiyimiz elə qiymətli şeylərdir ki Ona görə də dəyərlı insanlar Allah Subhanahu taala insan zərər içindədir. Həm də bütün insanlara səslenir. Cəhamınız zərər içindəsiz. Amma sonra bir oradan çıxıntı edir və deyir: "İlləlləzinin əmənə fuamilussalihat" Yalnız və yanımız Allah'a iman edən və gözəl işlər ilə məşğul olanlar müstəsnadır. Deməli, əslində həyatın qadrını yalnız möminlər düzgün başa düşür. Çünki o mömin bəzən elə addımlar atır ki, cahil təəccüb edir ki, bu niyə belə bir pulunu xərclədi? Bu niyə bebele zamanını gedir ibadətlə keçirdir. Gecə durur, ibadət edir. Gündə 5 dəfə işdən çıxır, namaz qılıram, gedir namaz qəlir, gəlir. Nə bilin bir ay oruç tutur. Bu nə eləyir bu? Nə ilə məşğuldur? Anlamır cahl bunu. Amma o isə ayıq adamdır, ayıq. Çünki o bilir ki bir az sonra, həmdə çox az sonra ölüm gələcək və ölüm gəldikdə isə dəyərli insanlar yaradan Allah buna şahittir ki elə can verən insan görülmədi ki onun gözündə dəhşətli peşmançılıq olmasın bu praktika olaraq sözün əsl mənasında hətta özümün belə gördüklərimi e, deyirəm yəni Neçə-nəcə -neçə sevdiklərimiz, tanıdıqlarımız gözümüzün önündə dünyasını dəyişdi. Onların hər birinin gözündə dəhşətli peşmançılıq var idi. O peşmançılıq bilirsinizmi, nə peşmançılıqdır. Əslində onların heç biri dillə demiyi bu sözü. Amma onu intuisiya ilə hiss etmək olur ki, o peşmandır edə biləcəyi işləri etmədiyinə görə daha çox edə bilə, biləcəyi işləri yubatdığına görə dəyərlə insanlar insanların heç biri ölərkən öz var dövlətimin yeyə bilmədim, çaş ki çox yeyəydim, çaş ki filan yerə də gəzməyə gedərdim, heç biri belə düşünmür. Bunu ola bilər dirilər belə düşünsün onun barəsində. Desin ki Bəz baxdı, yemədə getdi. Gedib bu pulla gəzərdin, dolanardın. O isə heələ düşünmədi öləndə. O dedi: "Çaş ki bunların hamısını Allah üçün xərcliyərdim. Çaş ki mən həyatımda bir dəfə də olsun namazımı qazaya verməyəydim. Mən indi Allah ilə nə edəcəyəm?" Çünki Allah bizim e, ölüm sistemimizi elə qurub ki, biz ölərkən Yəni hələ o prosesi keçirdərkən doğuşumuzdan həmin ana qədər olan bütün səhnə gözümüzün önündən gəlir sürəti ilə keçir. Bu gerçəkdir dəyərli insanlar. Hər birimiz onu yaşayacağıq. Körpəliyimizi, uşaqlığımızı, gəncliyimizi və ahıl dövrümüzü necə yaşadıqsa, yaşadıqlarımız Film kimi sürətlə gözümüzün önündən keçəcək. Bəzən üzümüz güləcək, bəzən dəhşətdən peşmançılıq çəkəcək. Gözəl işlərimiz gözümüzün önündən keçəndə o bizi güldürəcək, sevindirəcək. Amma günahlar keçəndə isə bir dəhşət yaşanacaq. Ona görə dəyərli insanlar, bütün bu çıxışlar, araşdırmalar onunsundur ki, Həman onun üzümüz gülsün. Ona görə zərər etməyək. Bizdə olan nemətlərin qadrını bilək. Allahın Resulü sallallahu alayhi və sallam buyurmuşdur ki: "Nə'matani məqbudun fehima kəsīr minan-nās. Əs-siḥhatu vəl-firāhu." Rəvahu Əl-Buxari. İmam Buhari 6412 saylı ünvanında bu hədisi qeyd etmişdir. Abdullah ibn Abbas radiyallahu anhudan. Şəri Rasulullah belə deyir. İki nəmət vardır ki, insanların əksəriyyəti o nəmətin qadrını bilmir. Biri sağlamlıqdır, biri də boş vaxtdır. Deməli Allahın Rəsululu sallallahu alayhi və sallam bunu nəmət adlandırdı. Əslində sağlamlıq nəmətdir. Siz hər biriniz sağlam olmuşuz. Və zamanla xəstə də olmuşuq. Həqiqətən də sağlamlıq necə böyük nəmətdir. Bircə dişimiz ağrıyan vaxtı Bizim həmən vaxtı duyğularımız, xarakterimiz necə dəyişir. Amma qəflətən o ağrı dayanan kimi biz necə həyat yaşayırıq? Necə deyirik ki, "Allahım, həyat var imiş. Mən öldüm dünənə. Nələr çəkdim mən dünənə bir diş ağrısından." Amma dayanan kimi o sevinç, o rahatlıq ki, "Allahım, sənə şükürlər olsun, o keçdi." deyirik. Deməli, göz sağlamlıq nə qədər böyük nemətdir. Qədrini bil, dəyərli insanlar. Heç vaxt, heç kəs ola bilməz ki, həyatı boyu sağlamdır. <coughs> bu gün sağlamdursa, bir gün onun xəstəlik dövrü gəlir. Və bu gün xəstədirsə, hökmən sağlamlıq dövrü gəlir. Yəni onlar bir-birini ötürürlər. Sürətli insan həyatı dəniz sahilinə bənzəyir. Həy, onu dalğalar vurur. Ya sevinç dalğası gəlir, bu dalğa geri çəkilir, bir kədər dalğası gəlir. Bax, bunlar bir-birini zaman-zamanla bir-birinə ötürürlər. Deməli biz bizdə olan sağlamlıq nemətinin qadrını bilək. İllaki buradan kənslərimizə səslenir. Gənzəm deyib istədiyini yemə, istədiyini içmə. İstədiyin tərzdə həyatını yaşama. Sən bilginən ki, sənin bugünkü gəncliyin necə yaşasan onu, gələcəkdə onun nemətini görəcəksən. Əgər sən gəncliyini sağlam yaşasan, o zaman sən gözəl qocalıq yaşayacaksan. Gözəl qocalıq, gözəl qocalıq nədir? Kiməsə möhtac deyilsən. Həyatını ayaq üstə yaşayıb və sağlam şəkildə dünyanı dəyişəcəksən. Çünki gəncliyindən Allah deyən kimi yaşatın. Allahın dedikləri nədir? Haram yeməklər yemə. Halal də yeyərkən sağlamlığına fikir ver. Nə qədər insanlarımız vardır ki, soyududu su doludum soy, soyuq sularla. Və yaxud da ki yeməkləri belə, meyvələri belə hamını sərin-sərin yeyir. Hətta sərin meyvə gətirdim deyə qoyaca qonağını daha çox istəyir. Sərin busk kimi meyvələri yeyir insan. Və yaxud da ki sərin suları içir. Sərin salat yeyir. Siz bilin ki bu sərinlik sizi yaxın zamanda Mədəaltı vəzinizi sıradan çıxardıb sonradan diabet xəstəliyinə salacaq sizi. Unutmayın. Bunu edənlər bilsin. Bu gün sən gəncsən, hələ ki bədəninin gücü çatır. Amma bir gün sən dayanandan sonra bilmək olmur. Bədənin gücü yetəcək onu düzəltməyə ya da yetməyəcək. Ona görə də nə qədər orqanların sıradan çıxmayıb, orqanlarının qədrini bil. Soyuducu Allah Subhanahu taala'nın bir rəhmətidir üzərimizdə. Amma o xarab olan qidaları saxlamaq üçündür. Əyləncə üçün deyil. Yəni gözəl e, yemək, e, yeməkləri səhrin yeməksin deyil. Yeməklər hava ev şəraitinə uyğun tempera, temper, temperaturda olmalıdır. Nə çox isti, nə çox soyuq. Rəsulullah sallallahu alayhi və sallam demişdi: Çox isti və çox soyuq. Yeməklərdə yeməklərin bələkəti yoxdur. Əslində hədisdə e, isti üçün keçir. Yəni çox isti yeməklərdə bələkət yoxdur. Yəni o yeməyi yesən bədənin heç bir ondan eee onun vitaminlərini ala bilməyəcək. Onun tərkibindəki proteinləri ala bilmir bədən. Çünki çox istidir. Ağız onu həvüllü-həvüllü ötürül içəriyə. Bu onu əzə bilmir deyə o o yemək zay olur və orqanları da içəridə korlayır, yandırır. Və çox soyuq yeməklər də belədir. Yəni orqanlar onu lazımınca əzə bilmir. Və sonradan mədəaltı vəzini sıradan çıxardır, çünki o soyulanır, sıradan çıxır. Ondan sonra bədəndə maddələr mübadiləsi pozulur. Baxarsan ki, e, Hansısa qidaları yeyirsən, bədən onun pozulub dediyə heç birinin vitaminlərini normal götürə bilmir və insanda qəribə xəstəliklər yaranır. Qəribə xəstəliklər. Məsələn, duzlanma gedir bədəndə. Duzlanma gedir. İnsanlar da deyir, "Həsəndə duz çoxdu, duz yemə." Duz yeməklə duzlanma olmur. Duzlanma maddələr mübadiləsi pozulanda olur. Böyləlikdə ağır daşlar yaranır, nələr-nələr baş verir. Bütün bunların səbəbi maddələr mübadiləsinin pozulmasıdır. Onu sempostun soyuq yeməklərlə. Yəni bunlara sağlamlığına fikir ver. Sağlığın da başında əsasən gəlir yemək. Yemək gəlir birlədik bədən hərəkətləri. Yəni bədənini təmbel etmə. Kişi-qadın fərqi yoxdur uşaq, goca, hətta ən körpə uşaqçı var belə, beşikdədir, onu belə idman elətmək lazımdır. Yüngül, yəni işlər, yəni əl hərəkətləri, idman deyəndə ağırlıq qaldırmaq sağlamlıq deyil. Elə ən ağır xəstə onlardır. İdman deyəndə peşəkarlıqdan söhbət getmir. Yəni, yəni əl hərəkətləri, azacıq qaçış kimi, yəni iç orqanları və çöl orqanları beləcə hərəkət etdir ki, çünki hansı hissəmiz çox hərəkət edirsə, ən sağlam yerlər oradır. Yəni öz sağlamlığımızın qadrını bilək. Kim də onu artıq itiribsə, onu itiribsə, özündən sonra gələnlərə ciddi şəkildə nəsihət etsin ki, sən bu işləri görmə. Görmə, mən etdim, bax özümü bu vəziyyətə saldım. Yəni övladlarımıza doğru nəsihət edək ki, sağlam bəyləsinlər. Çünki insan sağlam olanda etdiyi ibadətin gözəl zövqünü ala bilər. Zövq ilə ibadət edir. Təsəvvür et, birisi var, zorla oturur, zorla durur. O artıq ibadətin zövqünü ala bilmir, çünki canı ağrıyır. Amma əgər o sağlamlığından bunun qədrini bilsəydi, amma həyatdır. Elə gətirdi ki, o sağlamlığını itirdi. Məsəl üçün insan var, namusu üçün sağlamlığını itirir. İnsan var, vətəninə qoruyur, sağlamlığını itirir. Yəni bu dəyərli işlərdir. Bax, belə işsin insan, əgər sağlamlığını itirirsə, aləmlərin Rəbb-i Allah onun etdiyi ibadəti sağlam dövründə etdiyi ibadət kimi sayır. Çünki o vaxtında bunun qadrını bilənlərdən idi. Hədisə də gəldi, oldu, sağlamlığını itirdi. Yəni bunun üçün itərsə, sənəri yoxdur, xeyri vardır. Amma sağlamlığın insan iştahsına görə, zövqünə görə itirsə, o zaman onun cəzası vardır. Çünki qiyamət günü soruşulacaq suallardan biri budur. Rəbbin səndən soruşacaq. Ey qulum, sənə verdiyim bədəni Necə istifadə etdin? Sənin bədənin səndən soruşulacaq. Necə? Sən sən kör gəldin yanıma. Gözünə nə oldu? Hə, sən etdinsə onu, siqaretin tüstüsü ilə kör və yaxud da ki, nələrlə onu sıradan çıxartdınsa, o zaman cəza vardır. Yox, sənin gözün Allah yolunda getdi, elm öyrənməkdən getdi. Yəni vətənnəvə namusunu qorumaq üçün gözün getdi, o zaman alsanın mükafatını Rəbbindən. Ona görə dəyərli insanlar, sağlamlığımızın qadrını bilək. Bunu bilməsək onun ən çox zərərini elə özümüz çəkəcük. Və sonra Allahın Rəsululu sallallahu alayhi və sallam boş zaman, boşluq. Boşluq əslində e, insan həyatında Çox az olur. Zaman olduqda cahil insanlar bu boşluğu nə ilə doldurum deyə misal üçün bir film qoyub baxır. Dəyərli insanlar, elə-elə xüsus qadınlar. Film və ya hətta ki teatr səhnələrini izləməklə vaxtınızı keçirməyin. Düzdür, insanın zövqi bəzi şeyləri çəkir. Amma çalış bu sənin həyatında yer tutmasın özünə. Çox da yer tutmasın özünə. Zamanını gözəl şəkildə dəyərləndir. Əgər boşluq tapdınsa, o boşluğu faydalı bir işlə məşğul olmaq lazımdır. Ya birinə nəsihət et və ya hətta ki, sənin həyatınsın, axirətin üçün, üçün e, faydalı olan bir şeylər ilə məşğul ol. Və ya hətta ki, bir şeylər öyrən ki o sənə fayda versin. Çünki boş vaxt həmişə olmur. İnsanın illaki bizim bu günümüzdə. Yəni sanki zamanın sürəti artıb. Sanki zaman sürətlə artıb. Gün necə doğur və gün necə batır. Səhər axşam zikirləri var. Siz hamınız onu çox gözəl bilirsiniz. Elhamdülillah. İnanın ki səhər axşam zikirlərini etmək elə bil İndi bitirmişdinsə hər zikrini, bir də baxırsan ki, axşam zikrinin vaxtıdır. Allahum, bu ömürdü, sürət ilə əlimizdən keçir gedir və bu ömür gedirsə, bunu başa buraxmayaq. Bunu düzgün dəyərləndirmək lazımdır. Boş vaxtın var, Allahı zikr et. Faydalan. Allahın sənə verdiyi bu gözəl təbiəti get səyahət elə. Təbiəti səyahət edərkən hey şeytan bizə bunu deyir. Təbiətin təbiətə gedirik. Həkimə bir yiyib içmək olmalıdır bəyrəndə. O yiyib içməy də sənin zamanını alır. Təbiətdən heç nə ala bilmirsən. Heç nə ala bilmirsən. Başın qarışdı hazırlamağa, başın qarışdı yeməyə, başın qarışdı yığışdırmağa, bir də ailəninki yorğunsan evə getmək vaxtıdır. Heç nə təbiətdən zövq aldın ki? Təbiətdən zövq gözlə alınır, gözlə və burunla nəfəs alaraq alınır. Hiss edirsən və zövq almış olursan bəli bu şəkildə zamanı keçirtmək olar bir təbiət qoyununda bunu yaradan Allah nə gözəlliklər yaratmışdır bir də təbiətin qoxusunu alırsan və onlardan zövq alırsan o zövq sənə fərəh gətirir içünə rahatlıq gətirir bizim nəçəsə-nəcə psixoloji xəstəliklərimizin dərmanıdır bax bucır rahat zövq almaq hətta onu evində belə ala bilərsən günəşin doğduğu yerə bax ə e, doğduğu yerə bax və batdığı yerə bax. Batarkən onun təbiətdə dəyişilən rənglilərə, onların hamısı insana zövq verir. Yəni boş vaxtını yaxşı keçird. İbadət et. Vaxt vardır, getdəstamaz al. 2 rükət namaz kıl. 2 rükət namaz. Və o namazda səcdəsində Allah'a dua et. Nə qədər ehtiyacım var sənin. Nələrə ehtiyacın var sənin? İllaki yaşın artdıqca daha da dualara və daha çox duaya ehtiyacın olur. Çünki vaxtıca özün üçün edirdin, sonra özün üçün və övladın üçün edirsən. Sonra övlad özün üçün, övladın üçün, övladının övladı üçün, dostların üçün, ətrafında olan insanlar üçün getdikcə sənin vaxtın işin çoxalır. Bax, işi bu şəkildə soxaltmaq lazımdır. Daha gözəl işlə vaxtlar ilə keçib vaxtları keçirmək lazımdır. Dəyərlü insanlar, kim bunun qadrını bildi ha? Sağlamlığının və bir də zamanın qadrını bildisə Allah Subhanahu Quraan-ı Kərimdə onu tərifleyir. Və deyir ki, yalnız onlar bu işdən xilas oldu illa lazina amanu ve amilussalihat yunus iman eden ve salih amellerle məşğul olanlar isə istisnadır. Yəni bunlar xilas oldu. Bunlar nemətin qədrini bildilər və qiyamət günü Allah Sübhana Taala bizə verdiyi ömrü belə deyəcək. Qulumun ömrünü gətirin ey mələklərim. Sənə Sənin işinlə məşğul olan mələklər sənin ömrünü ortaya qoyurlar. Allahım, bu adam yaşamışdı, misal üçün 53 il, 54 il və yaxud da ki 30 il, 10 il, 100 il, hər nədirsə. Allah Subhanahu taala deyir: "Onun yaşadığı həyatın içində nə mənə aiddirsə onu çıxardın." İndi o hansı usulla çıxır, hansı hesablamadır? orada necə axtarışa verilir ki, bir anda onun içindən çıxır. Məsəl üçün o 54 il ömrü idi, onun içindən 1 il çıxdı. Belə götürək. 1 il çıxdı ki, Allahım, bunun bütün 54 ilinin 1 ili sənə məxsusdur. Qalanını özün zayi eləyib. Allah deyir: Ey mənim mələklərim, onun ömründə Nə mənə öhtürsə, onu oradan çıxardın. Qalanını hamını atın o da getsin. Nə edirəm onun o ömrünü ki, o mənə onu həsr etmədi. İndi biz necə düşünək? Allahı həsr etdiyimiz ömür hökmən namazda olan ömürdü. Cavabı xeyr, xeyr. Sən evində yemək bişirərkəndə onu Allahı həsr edə bilərsən. Sən ailən üçün Rızı ardı yəca çıxmırsan, işləyirsən, fəhləsən, yer qazırsan və yaxud da ki müəllimsən, və yaxud da ki dövlət idarə edirsən, fərq etməz. Ailənin rızqı üçün yola çıxmırsansansa, bir işlə məşğulsansansa, o işə gedəndə Allahım, sənin adınla evimdən çıxıram. Ailəmin rızqı üçün gedirəm. Müəllimdir, məktəbə gedir. Amma müəllim nə üçün gedir? Maşallah ailəsini dolandıracaq və bir də ki, onda olan elimi insanlara vermək üçün. Bu nə gözəl yoldur, bu nə gözəl addımdır. Bax, evindən çıxarkən: "Allahım, sənin adınla evimdən ayrılıram. Allahım, bu işlərdə, bu işimi mənim üçün xeyirli et və orada halal rızqımı qazanım və üzərimdə olan borcumu düzgün icra edim və boş vaxt apan kimi ağzın hel Allahı zikr edir." Bax, sən belə etməklə Ailə üçün çörək qazanmağa gedirsən, Allahın Rəsulu deyir. Bir insan ailəsini yaşatmaq üçün yol çıxarsa, o yolda dünyasını dəyişsə, şəhidtdir. Təsəffür et, fəhlədir, tikintidə hadisə oldu, öldü. Niyə getmişdi ora işləməyə? Ailəsi yaşasın deyə, övladları böyəsin deyə, yaxşı sağlam böyəsin deyə. Bax Allah Allahın resulu deyil, o şehiddir. Yəni şehidə nə mükafat veriləcəksə, ona da veriləcək. Çünki namusunu, ailəsini kiməsə möhtaz olmasın deyə addım atır. Kişi və qadın fərq etməz. Qadındır. Övlad dünyaya gətirərkən dünyasını dəyişsə, o qadın şehiddir, Allahın resulu deyir. Və yoxdur ki, ailəsini dolandırmaq üçün bir işlə məşğul idi. Ora da başına iş gəldi, dünyasını dəyişdi. Baxın, deməli hər bir işin içində Allahın bizə əmr etdiyi və halal etdiyi işvardırsa, o işin Allah üçün sayılır. Deməli sən həyatını halal qursan və həyatında hər işi Allah ilə əlaqələndirsən ki, Allahım sənin üçün edirəm, o zaman sənin bütün həyatın Allahə həsr olmuş olur. Namaz vaxtı namazlarınızı qılırsan. Heç kəs bunu soruşmasın. Mən namaza çatdıra bilmirəm. Olarmı axşam evə gəlib namazları birləşdirim? Bunu heç kəs heç kəsən soruşmasın. Birdən biri sənə hədiyyə o səni aldadar. Heç vaxt. Allah sənə gündə 5 vaxtı namaz əmr edib. O 5 vaxtlı namazı vaxtı vaxtında qılsan, sən həyatını Allahə həsr etmişsən. Yoxsa sən onların birini itirsən, o zaman sənin həyatın Allahə həsr olunmamışdı. Çünki sən Allahın əmrini rəhbərin əmrindən üstün tutdun. Sənə həmin yerin rəhbəri deyir ki, olmaz, buraxmuram səni. Sən də dedin ki, buraxmır, qılmadın. Buraxmırsa, işi tərk et. Allahı tərk etmə. Ona görə dəyərli insanlar, əslində zamanımızı düz istifadə etsək sabahları Allahın huzuruna bütün həyatını Rəbbinə həsr etmiş insan gəlir. Bu nə gözəl duyğu olar. Bu nə gözəl sevinç olar. Bax belə üzlər üçün Allah deyir ki onların üzü nur saçacaqdır. Üzlər güləcəkdir. Üzlərdən sevinç axacaqdır. Çünki Allah onu dedi. Mənim dostum gəlir. Subhanallah. Allahın dostu, auliyəullah, Allahın dostları. Sənin adın Allahın dostlarının sırasında olsa, sənə daha nə zəval, daha səni nə incidə bilər ki? Səni nə qorxuda bilər ki? Allah deyir, "Hətta sənin içindəki qorxuları hamını dəf edəcəyəm. Sənin içinə bir sevinç salacağam ki, çünki sən Məndən lazımı qədər qorxdun. İndi isə qorxmaq lazım deyil. Mən bir şəxsi iki yerdə qorxutmaram. Dünyada da, axirətdə də qorxutmaram. Dünyada qorxudusa, mən onu heç vaxt axirətdə qoymayacağam, qorxsın. Yox, dünyada qorxmadısa, o mənimlə üzləşən günü sarsacaq. Fəlakət yaşayacaq, dəhşət yaşayacaq. Çünki dünyada qorxmadır. Və insanların çoxu Allahdan qorxmur. Çünki insanlar elə işlər görürlər ki. Kişilər və qadınlar elə işlərlə məşğuldular ki. Bu insanların Allahdan danışması boş bir şeydir, boş bir şey. Mən burada tam olaraq əxlaqsız və yaxud da ki rüşvət yeyən insanları demirəm ha. Onlar daha bərbad günündədirlər. Burada hətta özünü dində sayan bəzi insanlardan danışılır. Əlində Allahın kitabı yalan danışır. Özünə dindar deyir, yalan danışır. Görün o qorxurmu? Yalan danışır. Onun dini görüntüsü də, qiyafəsi də riyakarlıqdır, yeməkçilidir. Yəni həyatı yaşasın deyə bax bu formaya girmişdi. Əslində o formanın arxasında bir şeytan yatır. Ona görə dəyərli insanlar, biz buraxaq bu boşları. Buraxaq bu insanları. Yəni kim nə ilə məşğuldur? Biz özümüzə qayıdaq. Sağlamlığımızın və zamanımızın qadrını bilək. Bunu düzgün yaşayaq ki, sabahları həm dünyamızı bu gün yaxşı yaşayaq, sabahda Rəbbimizin huzuruna gedəndə üzümüz gülsün. Allahım, bizi huzuruna gətirəndə Gəl biz sevinclə dolu və üzündə sevinclə bizi huzuruna gətir. Orada bizi qorxutma Allahım. Çünki oradakı qorxu Allahın mələklərini dəhşətə gətirən qorxudur. Oradakı qorxunun səsi insanı dəhşətə salır. Allah qorusun. Assalamu aleykum və rahmatullahı və bərəkatu.